Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Antropologiya İnstitutunun aparıcı elmçisi, tarix və fəlsəfə doktoru Yaqub Məmmədov. Məlum olduğu kimi, Mədəniyyət Nazirliyi tabeliyində fəaliyyət göstərən Keşik Silah Dövlət Qoruğunun müraciəti əsasında Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları aparıcı elmçi Sadot Zeynalov və mən bu günlərdə bu ərazilərə ezam olmuşuq. Məqsəd bu ərazilərə yenidən bir baxış keçirtmək, eyni zamanda daha əvvəl qeydə alınmış abidələrin koordinatlarının müəyyən olunmasıdır. Bildiyimiz kimi uzun müddət bu Ceyrançol bölgəsində tanınmış arxeolog Mansur Mansurov tərəfindən uzun müddət tədqiqat aparılmışdır və Kürün sol sahil hissəsində Ceyrançol arxeoloji mədəniyyəti adlanan kompleks öyrənilmişdir və elmi ədəbiyyata daxil olmuşdur. Bizim məqsədlərdən biri bu abidələrin koordinatlarının müəyyən olunması və qeydə alınması, eyni zamanda yeni abidələrin yerlərinin müəyyən olunması və bunun təsdiqini. Bu Qaracadan 7 dənə belə alət çıxıb. Çay daşıdır, yarı qırılıb, amma bu belə klassik işləməyib, amma işlənib.